Əla bir təklif biznesmenlər, hörmətli izləyicilər. Bura Masazır qəsəbəsinin əsas girişində, ana yolun kənarında gördüyünüz 600 kvadrat obyekt bu gün təcili satılır. 4500 manat da icarəsi var. Düz rəsmi 15 illik. 300 kvadrat və 300 kvadrat. Bunun birinci mərtəbəsi verilib məşhur brendə icarəyə, ikinci mərtəbə, yəni minusu isə anbar kimi fəaliyyət göstərir. Bir sotda bu gördüyünüz torpaq sahəsi obyekti üzərinə düşür. Örgətmək kimi çıxmasını məndən də yaxşı bilirsiniz. İki obyekti ayrı-ayrı təyinatla da işlədə bilərsiniz, hörmətli izləyicilər. Məsələn, buranı çay evi, trenajorlu niyə görə deyirəm? İdman yeri kimi eləyə bilərsiniz. Səbəb qəşəng təmir olunub. Buyurun baxın. Hal-hazırda 1500 manata arendadır bura. Dediyim kimi, bir dənə təmir səviyyəsinə fikir verin. Ayrı-ayrı iki obyekt əla bir seçimdir, dəyərli izləyicilərim. Rusiyada pulun var, neyin Bakıda fikirləşirsənsə, gəl belə bir obyekti al, ömür boyu sənə çörəkdir də xeyir verəcək.